Sure-i Bəqərə, ayə 192 ta 195. Fəin pəs fəinin təhəv pəs əgər uzaq olala, yəni Allah'a şərik qərar verməkdən, fəinnəllahə pəs həmana Allah qəfurur rəhim, bağışlayan və rəhm eləyəndir. Və qatiluhum və öldürün onları, hətta ta inki la təkunə fitnə. Fitnə yer üzündən həsf ola, olmaya fitnə və yəkunət din və ola din lillah, Allah üçün. Fəinin təhəv, pəs əgər uzaq olala, fəla udvanə yoxdur günah, illa ələzza, ya yoxdur düşmənlik, illa ələz zalimin, məcə zalimlər üçün. Əş-şəhrul həram, həram ay, Bişşəhril həram, həram ay müqabilində vəl hurumatu və hörmətlər qısasun, qısasları var. Fəmən pəs o kəsi ki, fəməni itida, pəs o kəsi ki, təəddi eləyə, əleykum sizin üçün, fə'tədu, pəs təəddi eləyin, əleyhi onun üçün, bimisli ma, ma, ma təda, mə'təda. Onun misli ki, sizə təəddi eləyib əleykum sizin üçün və təqullah və təqvakar olun Allaha və ələmu və bilin ennəllahə bidüstü ki, Allah məəl müttəqin, müttəqilərləndir, təqvakarlarləndir və ənfiqu və infaq eləyin fi səbilillah Allahın yolunda və la tulqu və atmayın bi əydikum əllərinizlə ilə təhlükə, təhlükəyə sarı, həlakətə sarı və əhsinu və yaxçılıq eləyin. İnnəllahə bidüstü ki, Allah yuhibbul muhsinin, sevər yaxçılıq eləyənləri. Sədəqəllahul əliyyul əzim.